Fransada polis zorakılığına qarşı yeni etiraz aksiyaları planlaşdırılıb, ölkəni bürüyən son iqtışaçlar yenidən alovlanacağından qorxan səlahiyyətlərin anım mitinqini qadağan etməsi nəzərə alınaraq bu gün Fransada polis zorakılığına qarşı onlarla yüyürüş elan edilib. Fransa polisinin 17 yaşlı Əlcəzayirli yeniyetmənini qətlä getirməsindən sonra paytaxt Parisdə daxil olmaqla ölkənin bir çox şəhərlərində başlayan etiraz aksiyalarının nəticələri Son dərəcə dağıdıcı oldu. Təkcə son bir həftə ərzində etirazçılar minlərlə avtomobili yandırıb, məktəblərə, bələdiyyə binalarına, polis məntəqələrinə, banklara və müəssisələrə hücum edib, minə yaxın binaya od vurublar. 27-sində 17 yaşlı Nailin öldürülməsindən sonra başlayan iqtishaslar da 3700-dən çox insan polis nəzarətinə götürülüb, onlardan azı 1160-ı yeniyətmədi. Fransa Daxili İşlər Nazirliyinin məlumatına görə, həbsolunanların orta yaşı 17-dir. <laughs> Prezident Emmanuel Macron Fransa'nın büryan ixtişaşlarının sosial şəbəkələrdən qaynaqlandığını desə də, Əlcazayirli yeniyetmənin öldürülməsi ilə ölkədə uzun illərdir hökm sürən irqçi, xsenofob tendensiyadan əziyyət çəkən Fransa cəmiyyətinin irqinə, dininə görə təcrid olunmuş az təminatlı ailələrinin qəzəbi üzə çıxdı. <laughs> Naïlin qətlindən sonra gərginliyin hələ də yüksək olduğu bir vaxtda, gənc qaradərlili Adam Traoré-nin polis nəzarətində ölməsinin 7-ci il dönümündə onun bacısı Parisin şimalında Pexon və Beaumont-Suguas şəhərlərində anım yürüşü keçirməyi planlaşdırıb, amma yürüş üçün ona icazə verilməyib. 24 yaşında olan Traoré-nin 2016-cı ildə həbs olunduqdan qısa müddət sonra ölməsi ölkədə bir neçə gecə ixtişaqlara səbəb olmuşdu. <Sessizlik> də yayımlanan videoda adamanın böyük bacısı Assata Traore bu monsun yağışda yürüş olmayacağını bildirib, amma qeyd edib ki, planlaşdırılan tədbirin əvəzinə o bu gün günortadan sonra Parisin mərkəzindəki Respublika meydanında bütün dünyaya ölülərimizin hətta ölümdə də var olmaq hüququna sahib olduğunu söyləmək üçün mitinqdə iştirak edəcək. Lakin Fransa mediasının Paris polis qərargahını istinadən yaydığı məlumata görə, bu yürüüş də qadağan olunacaq. Ümumilikdə bu həftə sonu Lille, Marsel, Nant və Strasbourg şəhərləri də daxil olmaqla, Fransa da polis zorakılığına qarşı 30-a yaxın nümayişin keçirilməsi planlaşdırılır. Pərvin Muradzadə, ATV xəbər.